Axşamınız xeyir, gözəl Hüseyn TV izləyiciləri. Mən Maqsud Mahmudov. Bugün kefim kökdü. Bir Azərbaycan filmindən bir dənə musiqi yadıma düşdü. Deyir, eşitmişik, toy olacaq, bizim Emin üçüncü kərəm bəy olacaq, daynanay, danaynanay, nanay. Hə, mənim bugünkü söhbətim Emin ağaları. Biz görmüşük ki, oğlan nişanlı qaytaranda utanır. Qız olur da, ərə gedib ayrılanda utanır da, gizlədir bunu. Ha, sizlərdə abrəhəyə yoxdur. Üçüncü kərəm ailə qurmağınızı Allah xoşbəxt eləsin, öz işindir. Onu da reklam edirsiniz. Dünənləri bütün Azərbaycan mətbuatı ancaq bundan yazdı ki, Emin Ağalarov Nəcməddin Sadıqovun qızı ilə ailə qurur. Prezidentin qızı ilə ailə qurdum, Bakının yarısını aldım. Oliqarxın Moskvada çox böyük bir oliqarxın boşanmış arvadını aldım, Moskvada vəhşə tanındım. İndi də bizim düşmənimiz, Rusun qardaşı Nəcməddin Sadıqovun qızı ilə nişanlanırsan, əla. Mani, mani, hamısı puldu da. Bizim mentalitetə belə şeylər yaraşmır Emin ağaları. Ailə qurursan öz işindir. Allah xoşbəxt eləsin. Bunu nəyini reklam edirsən? Bakının yarısını almışsan. Nardaran cəmaatı dənizə həsrətdir. Bütün dəniz bilgəhə kimi hamısı 6 metrli zabodlarla sənin iqamətgahındır. Sən kim olmuşsan? Kim olmuşsan? Leyla'nın sayəsində səni tanıdılar. İndi bəzi trollar tap-patap başlayacaqlar mənə təqqir dolu komentlər yazmağa. Amillətim, neyini yalan danışıram? 2012-ci ildə Emin Ağalarov kim idi ki, Eurovision müsabiqəsində Azərbaycanda keçiriləndə, mən faktdan deyəcəm də, göydən, baxın, Kristal Hall'da göydən samolyotla düşdü. Vertolyotla saldılar bunu içəri. Yalan deyirəm. Nujeli bizim bir dənə gözəl muğam ustamız yox idi və yaxud illərlə ad üzünə, adi bir əməkdar artist adına həsrət qalan gül kimi səsli oxuyanlarımız yox idi. Onu vertolyotla Eurovision'da saldılar. Düz patologdan aşağıya kimi. Bax, ona görə indi Emin Ağalarov mentalitetimizə uyğun olmayaraq gəlib burada ailə qurmaqlarını reklam edir. Gözəl, bir daha deyirəm. Prezidentin sayəsində Bakının yarısını aldı. Rus milyarderinin arvadının sayəsində bütün tanındı. Gözəl reklam deyir. İndi də bizim düşmənimiz Nəcməddin Sadıqov, Rusun qardaşı, Eminin qaynatası. Oldu Moskvanın yiyəsi. Burada pis nə var ki? Bax, bizim emimizi belə mentaliteti ləkələməklə, mətbuatda reklamı yaymaqla, ona görə bizim gənclərin, bizim cavanların tərbiyəsi pozulur. Biz görmüşük ki, yəni bir daha deyirəm, adam ayrılanda utanar. Bunlarda utanılması bir şey yoxdur. Emin araları, bir şey də mənə maraqlı deyə, görən üçüncüyə yengi lazım olacaq. Sizlərdə axı moddur, onun arvadını almaq, onun boşanmışını almaq, bunu eləmək. Alaydın da, əgər evlənmək istəyirsən, burada nə var ki, cavan oğlansan. Bir dənə başı bağlı, bir dənə halal südənmiş qızı alıb aparıb evvə qoyaydın da, kasıbın birisini. Nə olar, ruzunu ona verəydin. Siz ailəni də pulun hesabında qurursunuz. Reklama görə qurursunuz. Bir kasıbın balasını aparıb xoşbəxt eləmək, sizliyi döyür. İndi həmin bu, mənə təqbir dolu komet yazan trollar. Bəlkə mən səhv danışıram. Bəlkə mən düz danışmıram. İllərlə, bəlkə illərlə 10-15-20 il xalq artisti adına həsrət olanlar var. Doğrudan da səsləri var. Emin Ağalarovu əlbəttə ki, xalq artisti eləyəndə, Emin Ağalarovu Eurovision, o boyda müsahibədə vertolyotla yuxarıdan aşağı salanda İndi gələr bizim mentalitetə uyğun olmayan ailə ssenarisi ilə reklam eləyər də. Bax,
mən səhv danışıramsa, gəlin məni təqdir edin. Gecəniz xeyrə qalsın əzizlər. Sağ olun.